Azərbaycan ordusu Rusiya sülh məramlarının kolonunu saxlayıb. Rusiya sülh məramlarının məsuliyyət zonasında icazəsiz silah daşınması cəhdinin qarşısı alınıb. Bugün saat 17:15-də Azərbaycan ordusunun nəzarət buraxılış məntəqəsində 1 ədəd 82 A zirehli transportyor və 3 ədəd Ural markalı avtomobildən ibarət Rusiya Federasiyası sülh məramlarının Ağdamdan keçərək əsgəran Ağdərə marşrutu ilə hərəkət edən karvanı yoxlama üçün saxlanılıb. Avtomobillərə baxış zamanı avtomobillərdən birinin yük hissəsində yataq döşəkləri arasında 5 ədəd Kalaşnikov avtomatı ATM aşkar edilərək götürülüb. Bax, bu da bizim sülh məramlar. Onlar artıq açıq aşkar ermənilərə silah daşıyırlar. Nə zamana denk gəlir bu hadisə? Burns, Amerikanın Mərkəzi Kəşfiyyat İdarəsinin rəisi Ermənistana gəldi yarım məxfi. Ondan sonra Narışkin Ermənistana gəldi və bu xəfiyyə qurumlarının başçılarının Ermənistana gəlməsindən sonra orada hadisələr dəyişir, ateşkəs pozulub. Dünən gecə Xocalıda erməni separatçılarının özlərinə xəndək qazdıqları, istehkam qurduqları müşahidə olunub. Azərbaycan ordusu ateş açıb. Sülməramlılar gəlib və sülməramlılar erməniləri sakitləşdirmək bir yana dursun. Əksinə, ermənilərə dəstək veriblər və iş gecə qaranlıqda, işıqlar altında davam edib. Və bugün də Azərbaycan ordusunun deməli əskərləri sülməramlıların kolonunu saxlayıblar və 5 AKM tapıblar. Rusiya sülməramlıları açıq-açıqa tərəf tutur. Bunlar sülhməramlılıq yox, işğalçılıq nümayiş etdirirlər. Azərbaycan ordusunun isə sülhməramlıları saxlaması yanılmıramsa ilk faktdır. Deməli, Qarabağda vəziyyət çox gərgindir. Müharibə ehtimalı isə, deməli, həqiqətə doğru yaxınlaşır. Hər halda Rus sülhməramlıları belə çıxsa qarşımıza, Azərbaycan əskəri əzib keçməlidir.